Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Cənubi Koreya hökuməti Seulun mərkəzində Halloween bayramı münasibətilə yaranan izdiham nəticəsində azı 59 nəfərin öldüyünü, azı 150 nəfərin yaralandığını təsdiqləyib. Bu barədə şənbə günü fövqəladə xidmətlərə istinadən Yonhap agentliyi məlumat yayıb. Qeyd edək ki, daha əvvəl açıqlanan məlumata görə 50-yə yaxın insanda ürək dayanması diaqnozu qoyulub. Hadisə yerinə onlarla təcili yardım və polis əməkdaşı gəlib. Prezident Yoon Suk-yeol və Başnazir Han Dok-su hadisəyə reaksiya verərək, tibb mütəxəssislərini lazımi yardım göstərməyə çağırıblar. Yonhap agentliyinin məlumatına görə şəhər meri Oh Se-hun Avropaya səfərini ləğv etmək qərarına gəlib. Polis şənbə günü əraziyə 100 minə yaxın insanın toplaşdığını təxmin edir.